Bismillahirrahmanirrahim. Çok aziz, değerli dostlar, kohumlar, konaklar. Bugün Şamakı Şadlıq Sarayında güzel bir məclisdir, güzel bir toydur. Müqəddəs bir ailənin, müqəddəs bir ocağın biz başına yığışmışıq. Maşallah əmimizin, Hacı Maşallah əmimizin, Ağasayl əmimizin, Hacı Ağasayl əmimizin. Mənim əziz, dəyərli qardaşım, mən yapmayacağım. Mən çox fəxarət hissi keçirdim ki, Sübhanla mən dostluq edirəm, salam aleyküm edirəm. Mən də bir Qoduludan, bir Abbas uzağından bu ailəyə salamlarımı gətmişəm. Allah Azərbaycanımızı qorusun, Şirvanımızı qorusun. Allah Məhəmməd Bəlanın salamat eləsin, oyun olsun. Nənəli, babalı, atalı, analı böyüsün. Onu böyük toy məclisinə yığışaq. Allah bu toy mübarək eləsin. Allah Azərbaycanımızı qorusun. Çətin günlərimiz çox oldu. Müharibə illəri oldu, xəstəlik illəri oldu. Allah qorusun vətənimizi, məmləkətimizi, Azərbaycanımızı. Bütün evlərə, ailələrə mən Allahdan şadlıq, toy estafeti arzu edirəm. Bir hacı kimi, bir seyyid kimi. Qardaş, gözlərim aydın olsun. Var olasınız. Allah mübarək eləsin. Allah bu toyu böyük toyla inşallah əvəz eləsin. Oyun olsun ki, böyük toyuna gələk inşallah. Burada bizim böyük tarifi sənətkarlarımız var. Mən salamlayıram sənətkarlarımızı. Allah var eləsin sizləri inşallah. Allah qorusun. Həmşə bu xalqa siz belə gözəl xidmət edəsiniz. Allah mübarək eləsin. Gözləriniz aydın olsun. Seyid, çox sağ olun. Bir qol qaldırıb oynayın, xatirə qalsın. Sonra böyük sənətkarlarımıza yer verin. Thank you.
ol usta. Sağ ol, var ol.